şehitleri baş tacı bilen milletim. Bir gün ölüb əksinə hər gün dirilən milletim. Sanmayın əfsanədir, dastandır, hekayətdir bu. Yazdığım 11 şehit hakkında həqiqətdir bu. Tarixə imzasını atıb Qarabağın azadlığı. Şehitler hesabınadır xalqımızın şadlığı. Körpə uşaqlar da bu gün qoşulub həmin sevincə. Biz bu sevincin dəyərin bilməliyik əlincə. 2016-cı ilin apreli ağır oldu. Qəhrəman əskərlərimiz cəbhədə hazır oldu. Qalmadı çaqqallara bir meydan əmin döyüşdə. Şir kimi döyüşürdü bizim nurlan əmin döyüşdə. Düşmana sağlıqda qan uxdurdu rəşadət ilə. Yumsa da gözlərini zəfər çaldı şəhadət ilə. 2020-ci ilin axırı gəldi çatdı. İntiqam əskərli də məqsədinə yönəldi çatdı. Həm birləşim fəxridir, həm yurdum Azərbaycanın. Ata ana bir qardaşıdır əskərli nurlanın. Erməni daşnaqlarının saldı anasını dərdə. Ölsə də qan qardaşının qoymadı qarnı yerdə. Rəhbər əmir verdi, icidlər döyüşə başladı. Növbə Fərhəd oğlu Əliyev bala qardaşdadır. Üç bacının yadigarı çəkdi vətən qeyrəti. Hadrutu azad eləyərək qazanıbdır rəhməti. Biz bala qardaş kimi oğlanlar itirdik belə. Ruhu səmalarda gəzir sağ o ölmək belə. Allah o qardaşımıza ehsan eləyib cənnəti. Tarix onun müqəddəs olduğunu unutmaz qəti. Qızlağacın qəhrəmanı kimdir çıxartma yaddan. Masallı fəxri ilə danışsın Babayev Cavaddan. Könüllü getmişdi vətənin keşiyin çəkməyə. Bayrağın uğrunda şəhid olmağa qan tökməyə. Cavad kimi oğlanı heç vaxtı unutmadıq biz. Talışların fəxridir xatirəsi bizim için əziz. İndi barəsində danışdıq mücidin kətçisi. Əliyev Əlsa vətənin gürəli xidmətçisi. O özü də tarix yazı padrutda cıdır düzündə. Müjdəsi cənnətdə şəhidin gül açır üzündə. Biz yenilmərik rəqibə möhkəm iradəmiz var. Çünki leytinant Əli Mərdan qulu zadəmiz var. O yetdi doymaqda doğuldu Qarabağda getdi. Masallı torpağı şəhidimizlə iftixar etdi. O baş leytinant olub ordumuza fəxarət verib. Mərdliyi xalqın icid əskərinə cəsarət verib. Naxçıvanın yetirməsi doğma yurduna bağlı. Tarixə ad qoydu Məmmədov zaman Abiloğlu. Çavuş kimi xidmət edib xüsusi təyinatda. Nadir olur məncə bu cür hadisələr də yadda. Şuşada qəhrəmancasına yaralı yaralı döyüşdü. Köksünə qan ilə vətən yazdı tarixə düşdü. Soyadı Həsanov adı Elməhdin olan qəhrəman. Saf təmiz eşqi ilə verdi torpağın uğrunda can. O bizim əhk olunmuş ürəkdə qan yaddaşımızdır. Şah taxtın ilk şəhidi snayperçi qardaşımızdır. Şəhidlər cənnət qoxusun bəxş edib bizlərə. Qağıyev Azərin dəyərindən danışım sizlərə. O da şəhid oldu Şuşa uğrunda gedən döyüşdə. Lərzəyə gətirib nəsə düşmanı həmən döyüşdə. Füzulu azad olunan yerdə həmən məkanda. Nəsirov elçin erməninin qanını döşdüyü anda. Xalqıma millətinə oxutdurdu zəfər nəğməsi. Kəşfiyyat əskərindən o gün ailəmə yayılıb səsi. Oldu şəhid qeyrəti vicdanı təmiz qardaşım. Bir od vurdu canıma canımdan əziz qardaşım. Sonda şəhadət qədəhin göylərə qaldırdı o. Xalqına millətinə zəfər nəğməsi saldırdı o. Kənan Yalçın oğlu da var idi evin tək oğlu. O gün onun da ruhu qanadlandı Xudaya doğru. Yalçın əmi ona maşın almışdı heyif minmədi. Dərdi gəmi ağrısın hakəm atanın dinmədi. Kənan cəsarətini şəhidliklə sübut eylədi. Aləm onun ruhu qarşısında sükut eylədi. Üç ayın əskərində qeyrət belə olmalı idi. Mübarizin qoyduğu vəhdət belə olmalı idi. Şanlı və şöhrətli diyarın igid oğlanları. Qovdu rezil düşmanı boş qoymadı meydanları. Cənnətə sorğusuz gedir məhşərə qalmır şəhid. Bayraq uzaldıqca o yaşayır unudulmur şəhid.